Hafiz müəllim, xoş gördük. Deməli, bugün son günlərdə ölkəmizdə bütün televiziyaların və qəzetlərin yazdığı bir məsələ haqqında müzakirə aparacaq. Bloger Mehman Hüseynov barəsində. Deməli, bilmək istəyirdik ki, Mehman məsələsi nə üçün bu qədər böyüdüldü və hansı məmurlar qəsdən bu məsələni prezidentə qədər gedib çıxmasına şərait yaratdılar? Yəni, məqsəd nə idi? Bilirsiniz necədir, zaman-zaman bu məsələlərin götürüb yoxlayanda, təhlil edəndə görürsən ki, həmişə ölkə başçısının xarici dövlətlərə səfəri qarşısında xarici dövlətlərin qıcıqlandıran müəyyən məsələlərə, müəyyən yerlərə əl atırlar. Götürün, məsələn, prezidentin Amerika səfərini bir baxlar. Həmin Amerika səfərindən, prezident Amerikada olarkən burada Xədicə İsmayılın tutulması. Orada elə prezidentə dedilər ki, bu nə məsələdir. Yəni, bunu hakimiyyətin daxilində prezidenti istəməyən müəyyən qüvvələrin oyunlarıdır. Məsələn, Mehman Hüseynov nə eləmişdi? Mehman Hüseynov Səlim Müslümovun villasını çəkmişdi. Burada nə olmuşdu? Səlim Müslümovun da villasını çəkmişdi. Səlim Müslümov da nə qədər Azərbaycanda pensionerlər var idi, nə qədər belə də, əmək ölənlər var idi, hamısına gətirib pensiya yazıb verirdi. Dağıtmış da üzünə burada var olsun da 5 mərtəbəli villa tikmişdi. Mehman nə pis görmüşdü? Cənab prezident həmişə deyir ki, ictimai nəzarət və mənə kömək eləyin ki, mən korrupsiyanın qarşısını alım. Bu kömək idi. Amma onu həbs edirlər. Yaxşı, bununla razılaşdıq. O vaxtdan mən dedim, bu yanlış addım idi. Və bu gün də Mehman Hüseynovun azadlığa çıxmasına bir neçə ay qalmış, başladılar türmədə müəyyən adamların vasitəsilə buna əlavə cinayət işləyirlər. Bilirlər ki, bunu qurdalayanda Avropa Parlamenti, Avropa Şurası və Davos forumun qabağı, Davosa da keçiriləcək forum qabağı, bilirlər ki, prezident Davosa gedəcək, orada dövlət başlarına görüşəcəkdir və müəyyən demokratik dövlətlərin bu sahədə qıcıqlandıracaq addımların atılması üçün Azərbaycan hakimiyyətinin daxilində İlham Əliyevə xəyanət edən qüvvələr sırası bu addımatdır. Mən indi sual vermək istəyirəm. Cənab prezident, niyə bu adamları ortaya çıxarıb tədbir görmür? Bunu hansı rəis edibdi? Bunu kim göstəriş veribdi? Və bu göstəriş vermişlər, bu nə məqsədlə verilmişdi? Bu Avropa Şurasının, Avropa Parlamentinin, Amerikanın nüfuzlu qəzetlərinin bu barədə yazmasına ehtiyac var idi mi? Təbii, bizi istəmirlər, ölkə başçısını istəmirlər, Azərbaycanın indi belə deyək, pis, yaxşı bu inkişafını istəmirlər. İstəyən qüvvəli dövlətlər yoxdur və o bizi elə istəyən dövlətlər varsa elə Qarabağımızı alıb verirlər. Və bundan da çox ustalıqla istifadə elədilər, dövlət başçısına qarşı böyük təzyiqlər ortaya qoyuldu. Avropa Parlamentinin 5 neçə deputatının o çıxışları adama böyük təsir eləyir və yaxud da ki, ölkədəki korrupsiya faktlarını ortaya qoyurlar, araşdırmalar aparır və birbaşa birinci şəxsə qarşı olan təzyiq idi. Ona görə də Mehman Hüseynovun bu hadisəsini ortaya atan məmurlar məsuliyyət daşımalıdır və cavab verməlidirlər ki, bu nə oyunuydu oynadınız, Azərbaycanın imicinə çox böyük mənfi təsir göstərdi. Və bundan da ruhlandırar müəyyən qüvvələr, onu elədilər, ondan da barabar öz uşaqları Kərim Əvəliyə pul bıraxdılar, Həsənov Cəmilə pul bıraxdılar. Onlar Azərbaycanda mitingə gedənlər var, onların indi nə qədər pullar verirlər. Onlar hamısı ortadadır, yoxlamalara gedir müəyyən. Bunlar ortaya çıxdı. Həm oradan ona elədilər, həm də buradan öz əl uşaqlarına tapşırdılar ki, gedin mitingə edin, başlayın bir təzyiq göstərin. Bax, buydu, bu Mehman Hüseynovun belə deyək, bu dərəcədə şişirdilməsi. Niyə Mehman Hüseynovdan başqa siyasi məhbuslar dedikləri siyasi məhbuslar var? Niyə onların bir cəhəcə müdafiəsindən qalmadılar? Qalxaydılar Gözəl Bayramının müdafiəsinə, qalxaydılar belə deyək Hacı Talihin mübarizəsinə, qalxaydılar o birisi Kərim Əvəli özü qəssən tutdurduğu Fuad Qəhrəmanlının müdafiəsinə qalxaydılar. Bunlar hamısı Kərim Əvəli özü tutdurub ki, xarici dövlətlərdən qrant alsın və bir əzabkeş obrazı yarasın ki, mənim müavinlərim hamısı türmədədir. Bunların hamısı sən satdı sən axı, sən satdı. Gözəl Bayramının cibində pul olmağı kim bilir, sənə demişdi zəng edib. Sən də götdün, özün işlədiyin o Azərbaycan hakimiyyəti daxilində işləyən qüvvələrə dedin ki, pul gətir, onu tutun, qon getsin. Bu çox danışır. Bu mənim artıq belə deyək, tapşırlarımı yerinə yetirmir, biraz çıxıbdır xəttdən. O cümlədən Fuad Qəhrəmanlı bada verdi. Niyə Kərim Əvəlini tutmurlar? Sual ortaya çıxır. Apardılar, güya ki, tutuldu 2 gün uşaqlar. Bu türmədə 2 gün orada qalmadı, bu 2 gün evində yatdı. 2 gün evində yatandan sonra arxa tərəfdən başqa bir maşından apardılar, Ali Məhkəmənin, Səbar Rəyon Məhkəməsinin arxasından saldılar, gör ki, bunu 2 gün saxlayırlar, orada çıxardılar, çıxardılar 70 nəfər bunun müdafiəçisi oldu. Nə oldu, onu 70 nəfər müdafiə edənlər birdən-birə qalxdı mı? Yox. Ona görə də Mehman Hüseynov faktorundan Kərim Əvəli və hakimiyyət daxili qüvvələr özləri qurdular, özləri də bu işi qaynatdı. Heç bir xalq qaynasın
və bundan istifadə eləsinlər. Bu faktordan da istifadə edərlər. Ona görə də mən düşünürəm ki, bu cür hallara bundan sonra da yol verəcək. Nədir? Burada yeganə bir məqsəd ondan ibarətdir ki, dövlət başçısı atacağı addımların qarşısı alırsın. İslahatlar aparmasın. Bu köhnə qurtlar, bu qoca qurtlar ortusun yesinlər. Ax, ölənə qədər elə istəyirlər bunu kesmədə ölsünlər. Bax, məsələlərin mahiyyəti bundan ibarət. Bizim xalqımız da Allah şükür bu məsələləri görmək istəmiş ki, saray daxili müharibələr keçir Azərbaycan xalqının belə deyək, qanla, qada ilə belə deyək, qurduğu dövləti bada verməkdən ötəri. Gəlin görək, necə olurdu ki, hökumət elə canı yanarsa Qarabağ mitinginə icazə vermədi. Ondan sonra Müsavat Partiyası 15-də miting almaqdan ötəri icazə vermədi. Niyə Kərimov Əliyə birdən-birə ilə 20-ci yanvar hüzur günü qabağı, 20-ci yanvar şəhidləri andığımız anından bir gün öncə ona icazə verdilər? Bunu bir təhlil edən oldu mu? Azərbaycan xalqı bunu görürmü ki, bu adam Kərimov Əli bu hakimiyyətin bir nömrəli müəyyən klanın belə deyək, ortaya atdığı adam. Bu 25 ildir bu xalqı alladır. 25 ildir xalqın başının altında yastıq qoyur. 25 ildir Azərbaycanda milli qüvvələrin birləşməsinə imkan verir. Sabah biz qalxana deyirlər hakimiyyət adamı. Arkadaş, mən ömrümü, həyatımı qoymuşam Azərbaycanın müstəqilliyinin yolunda. Amma bu Kərimov Əli nə eləyibdir? Bu o vaxt Elçi bəy rəhmətliyi Allahdır ki, etdilər bunu qoydular. Getdi Elçi bəyə də zəhər verdirdi. Və bunu da sübut elədik və bunun hakimiyyətdə olan bugünkü də dayısı keçmiş baş şəhər prokuroruna tapşırıq verdi ki, demə. Baş şəhər prokurorunun özü bunu mənə dedi ki, Hacı müəllim, mən bunu bugün artıq tank faktlar sübuta gedib tutmalıyam elə. İndi də Mehman Hüseynov bədbaxt elədi, indi sabah bir başqalarına bədbaxt eləyəcəkdir. Deyək ki, bu xaricdən qrant alsın və Kərimov Əlinin adı hallasın. O gün arı mitingdə nə deyir? Deyir, siz qalxın, mən də sizi aparacaq. Hara aparışlasın? Sən heç öz evimə gedib gələmirsən. Sən kimsən axı? Sən ailən xaricdə yaşayır. Londonda sənin evladın orada, arvadın orada, Samaranın bir tərəfi erməni. Nədir? Hakimiyyət daxilindəki ermənilərdən qutaran bırıq. İndi təzə mi ermənilər gətirək? İndi ki, Həsənov Cəmil özü dedi ki, mən bir ermənini, xristiyanı, müsəlman elədim. İndi bu xristiyanlar təzəndən bunları mı gətirək? Bu var da, hakimiyyətin daxilində kifayət qədər erməni, arvad erməni olan var, anası erməni olan var, o birisi var, bu birisi var. Kifayət eləmir. Deyir, yağışdan çıxdı yağmura. İndi nətər bunlardan qutaranmadıq. İndi gərək bu Kərimov Əlinin arvadı erməni. Həsənov Cəmilin qızı erməni gidib, qudası erməni. Ya bunlara mı düşək? Ona görə də millət bunu başa düşməlidir. Azərbaycanda da milli qüvvələr var. O milli qüvvələrə də imkan vermirlər ki, hökumət dövlət başçısına bir yerdə olsunlar. İndi niyə bizə imkan vermirlər, bizi sıxışdırırlar? Ona görə ki, biz dövləti qorumaq istəyirik. Dəfələr özləri mənə deyirlər ki, sən nə istəyirsən bu prezidenti niyə bu qədər? Deyirəm, arkadaşlar, prezident dövlətin atributudur. Mən görürsünüz, bir dənə məmurun müdafiə elədiyimiz yadınıza gəlirmi? Gəlmir. Səlim Müslümovu mən aqibətini... Obisinin aqibəti, obisinin, hamısının mənim təkdi, belə deyək, çıxışlarımdan sonra, təkdi tələblərindən sonra hakimiyyətdən uzaqlaşdılar. İndi bu həmin adamlar da bizdən qisas almaq istəyir və Kərimov Əli, görəşi bunlar gətirib, Kərimov Əlidən prezident olmaz. Ay hakimiyyətdəki o belə deyək, komünist təfəkkür insanlar. Boş söhbətdir, biz hakimiyyəti verməyəcəyik Kərimov Əliyə ki, siz də təzdənlə yığdığınızı aparıb indi, utanıb ölmüşsünüzmü ki, siz aparıb ona pul göndərirsən? Nə olubdur? İndiki dövlət başçısı hələ yerimdədir axı. Gələk bunlar açıq deyilmi, hansı məmur nə qədər bunlara pul göndərir? Görün, xanım, bunlar nə ilə məşğuldur? Hakimiyyətin daxilində olan qruplaşmalar, komandalar, hansı Kərimov Əliyə pul göndərir ki, 26-sında çıxın mitingə, ondan sonra ardıcılıqla çıxın mitinglərə. Utanıb ölürsünüz siz, bu İlham Əliyevin çörəyini yiyirsiniz. Bunun dədəsinin çörəyini yiyirsiniz. Bu qədər xəyanətkarlıq olarmı? Bu qədər şərəfsizlik olarmı? Siz aparıb, siz elə düşünürsünüz ki, elə bir dənə mitinglə Kərimov Əli hakimiyyətə gəldi. Onda mən ölərəm. Onda Hafiz Hacıyevin gəlib meydanın üstündən keçər o. Ona görə də siz ağlınızı başınıza top edin. Bu hakimiyyətdən, bu xalqdan uğradığınız pulu Kərimov Əliyə gətirib verməyin. Həsənov Cəmilə verməyin. Gecələr ona adam göndərməyin. Başqa yerlərdə cincilləşməyin, öpüşməyin, görüşməyin. Ayıbdır sizə, yaraşmır. Bu dövlət bizimdir. Əgər mənim qardaşım onu yoxsa var prezident mən olayım. Ondan sonra mənə nə eləyəşdiniz? İlham Əliyev olmasın, onun qardaşı Hafiz Hacıyev olsun. Seçki olacaq, seçkidə xalqmağa səs verəcəkdir. Yoxsa ki, yalandan çıxardıb bu qədər rayonlardan narazılıq yaradır. Rayonlardan narazılıq yaradan kimlərdir, xanım? Hamısı hakimiyyət, icra hakimiyyətinin başçıları. Maarif şöbəsinin müdürü. Şeydə, Gədəbəyin bir maarif şöbəsinin müdürü var. Axşama tana orada bir deyir, priton açıbdır. Tanıb ölmür, bax bunu hara, bizim təhsil naziri, bu Ceyhun Bayramov hara baxır? Gözləri kordur, görmür Ceyhun Bayramov. Təhsili böyür üstə qoyubdur. Dələnə deyir ki, mən bir çəmədan pul vermişəm. Kimə verirsən sən o çəmədan pulu? Tanıb ölmürsünüz siz. Nə qədər şərat açdınız bu dövlət başçısına? Dövlət başçısına pul əksikdir, pulu yoxdur. Bu cür biabırçılıq olmaz. Bu cür vəziyyətə dözmək qeyri-mümkündür. Yadınızda qalsın, Azərbaycan dövlətini bu gün hakimiyyətin daxilində olan müəyyən qüvvələr gətirib
bu vəziyyətə çatdırdılar. Ona görə də bu baxımdan mən deyirəm ki, müəyyən qüvvələr bu gün hələ Kərimov əlinin heç hakimiyyətdə o belə deyək görünmür. Görürük ömür boyu mümkündür. O da Elçi bəy rəhmətliydi. Gətdi bir dənə o prezident aparatını murdarladı. O prezident aparatında oturan mərtəbəyə heç kim qalmırdı. Qalxan kim Kərimov olan hamısını təhlif edir, gedir falan əli üzüylə yerə məndə gəlmir. Bu belə tərbiyəsiz adamı gətirib indi Azərbaycanda bu hakimiyyətin daxilində olan qruplaşmalar istəyir prezident eləsin. Ona görə də Mehman Hüseynov məsələsi hakimiyyət daxil qruplaşmaları idi. Gətdilər, çıxartdılar ortaya Azərbaycan dövlət başçısının Davos forumu qarşısında orada olan çıxışlarına belə dəyək kölgə salmaqdan ötürü atılmış addımlar idi. Və mən istərdim ki, dövlət başçısı bu addımı, bu hadisəni törədən mənbur haqqında çox ciddi tədbir görsün.